Bir gün İsa şəhərlərin birində olarkən, bütün bədəni cüzama tutulmuş bir kişi ilə rastlaşdı. Bu adam İsa'nı görüb, üzü üstə yerə qapanaraq yalvardı. Ya Rəbb, əgər istəsən, məni pak eləyə bilərsən. İsa əlini uzadıb ona toxundu və dedi, İstəyirəm, pak ol. Dərhal bu adam cüzamdan sağaldı. İsa ona tapşırdı ki, heç kəsə bir söz söyləməsin və dedi, Amma get özünü kahinə göstər. Hər kəsə şəhadət olsun deyə sənin cüzamdan paklandığın üçün Musanın buyurduğuna əsasən təqdimlər apar. Amma indi İsa barəsində xəbər daha çox yayılırdı. Çoxlu cəmaat axışıb İsanın yanına gəlirdi ki, ona qulaq assın və xəstəlikləri şəfa tapsın. Amma İsa kimsəsiz yerlərə çəkilib dua edirdi.